İclasdan əvvəl yığıncaq iştirakçıları Laçın rayon icra hakimiyyətinin inzibati binasının qarşısında ucaldılmış Ulu Öndər Heydər Əliyevin büstünü ziyarət edərək, büstün önünə tər güllər düzərək əziz xatirəsini ehtiramla yad etdilər. İclasa giriş sözü ilə açan Laçın rayon icra hakimiyyətinin başçısı Aqil Nəzərli 2018-ci ilin 9 aprel tarixində Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2018-ci ilin 1-ci rübünün yekunlarına və qarşıda duran vəzifələrə həsr edilmiş iclası barədə məlumat verərək, cari ilin 1-ci rübü ərzində ölkə iqtisadiyyatının uğurla inkişaf etdiyini diqqətə çatdırmış, qeyri-neft sektorunun 3%, sənaye məhsullarının istehsalında 2%, valyuta ehtiyatlarımızın 2,2 milyard dollar yüksələrək 44,2 milyard dollara çatdırılmasını ölkə prezidentinin uğurlu iqtisadi konsepsiyasının təntənəsi olduğunu bildirmişdir. Məruzə ətrafında sonra Laçın rayon üzrə hakimiyyəti başçısının birinci müavini Tofiq Mirzəyev, Yeni Azərbaycan Partiyasının Laçın rayon təşkilatının sədri İlqar İlyasovun, Laçın rayon su kanal idarəsinin rəisi Bayram Həsənovun, Laçın rayon məşğulluq mərkəzinin direktoru Balay Bəndəliyevin çıxışları dinlənilərək ayrı-ayrı sahələr üzrə mövcud vəziyyətlə bağlı qarşılıqlı fikir mübadiləsi aparılmışdır. İclasın sonunda qarşıda duran vəzifələrin həyata keçirilməsinin təmin olunması üçün müvafiq qərar qəbul edilmişdir. Qurban İsmailov, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.